Salam Elmirə və qonaq dəyərli izləyicilər. Biz sizi Kreydən salamlayırıq. Allah təra getdi sotun daxilində belə bir evlə sizi tanış edirik biz. 7 sotun daxilində 2 mətə. Bu hal-hazırda gördüyünüz qarajdır, maşın qaraşıb. Burdan dərhal çöldən özün avtomatik qapısı var. Siz ki avtomatik açılır, maşın içəri girir, sonra belə. Həyətin özündə yenə avtomatik qapı var. <laughs> Açılır. Özün girirsən içəri. Həyətdə hovuz var. Hovuz, açıq və bətrli hovuzu var. Onun əlavə olaraq sanitar qovşağı və kombi otağı yerləşir. tam təmirlidir. Qobus. Mən sizi sanitar həyətdəki sanitar qovşağı ilə tanış edim. Sonra evin çərçivəsində çəkib sizə deyəcəm. Bu sanitar qovşağı həyətdəki evin çərçivəsində tək edəm. Qiyməti də qiymətini də məlumatlarda yazacam, sizə göstərəcəm. nat qopçadı. Evin tərsi. Bizə baxmış, başa mətbəxdən gəldim burada. Mətbəxdən giriş. Arxadaqı. Görürsüz mətbəx mebeli yığılıb, isti poldur evimiz. Burdan keçək. Bu əməli giriş qapısıdır bu biləçənləri ikinci mərtəbəyə qalxmaq üçün bu geniş bir qonaq otağıdır. Görürsüz. Geniş qonaq otağı. Burdan da birbaşa həvuza pəncərələr görünür. 1-ci mərtəbədə ümumi bir dənə sanitar qovşağı var. Bütün aksessuarlar yerlə, işıqlar damır obşdan qoşulmuyor. Ona görə mən yandırmadım. Bu da birinci mərtəbədə yenə bir yataq otağı var. Biz indi burdan çıxırıq, dəhlizdən bir başa qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbə məlumatlı pilləkənlər. Biz ikinci mərtəbəyə qalxırıq. Hündür tavanlı, ev qəşəng, işıqlı görünən. İkinci mərtəbəyə qalxdıq. Bu da ikinci mərtəbəsi. İkinci mərtəbədə də yenə isti poldur. Polu parketdir. Baxın belə. Görsənir. İmamolar Abdiyana İmam məsanitar qovşağı, ikinci mərtəbənin İmamı sanitar qovşağı. İkinci mərtəbədə yenə 3 yataq otağı var. Baxın belə tavanlar da izlə şəbərindən, skotlardan gəlib. Belə böyük pəncərələr. Deməli, evdə 4 yataq otağı var. 3 yataq otağı 2-ci mərtəbədə, 1 yataq otağı 1-ci mərtəbədə. Bu üçüncü yataq otağı. Yenidən evimiz qıra hissə yerləşir. Bir məscid ağanın cərizgahından aşağı düşəndə burada yerləşir. Evimizin 7 sot torpağının içərisində inşa olunub. Qiyməti 350 min manatla bazara çıxadılır. Buyurun biz izləməyə davam edirik. Çox sağ olun, minnətdaram. Sizə hər gün evləri çəkib atacaq.